Salamlayıram bütün izləyiciləri, Yaqub müəllimin səhifəsində olan bütün izləyiciləri və mənim öz səhifəmdə olan bütün izləyiciləri. Hər birinizə xoş gəldin deyirəm. Bu bizim balaca cənnət məkanımızdır, balaca bir muzeydir, qədim əşyalardan ibarət. Olar, baxaq görək nələr var. Hal-hazırda. Bu qazan mənə tanış gəlir. Nə qədər yaşı var bunun? 485 ilin qazanlarıdır. Cəfər qazanı deyilir. Adı var. Nəhrənin də bir xeyləm yaşı olar. Nəhrənin də yaşı çoxdur. Sonra burada nələr var? Mərcməyikdir. Kətkir deyilən mis kətkirlərdir. Qədim kasalardır. Gül başı vurmaq üçün qabaqlar istifadə olunan qayçılardır. Qırmanc. Bunlar qırmanclardır. Bu daha doğrusu bir İnşallah mən bir dəfə onu verərəm. Pulları döymək üçün olub. Pul döymək, cəzalandırmaq üçün olan saxlı qazanlardır. Bunun yeməyi daha dadlı olur. Nöt lampası deyirlər buna. Nöt lampalarıdır. Bu arıq nanə deyilən, nanədən çəkilmiş bir məcmuddur. Onun qabıdır. Bunda saxlanılır o. Bu üzüm sirkəsi qoyulan qablar deyirlər buna. Həmin o gördüyünüz kimi üzümlər də buradadır. Yəni üzüm sirkəsi qoyulmaq üçün qablardırlar bunlar. Ən qədim qazanlardan biridir. 500 ildən çox yaşı var. Yəni bunu götürdükdə, bunun tarixinə getdikdə mən özümdən başlamalıyam tarixi. Çünki mən Savalan Hafizoğlu, atam Hafiz, atamın atası Əli Əkbər, Əli Əkbərin atası Məşədi Cəfər, Məşədi Cəfərin atası Kərbəlayı Tağı, Kərbəlayı Tağının atası da Cəfər müəllim, Cəfər bəy olub. Cəfər bəy Yordaniyadan gəlmə ərəb olubdur. İlk Azərbaycanda mis məmulatlarının istehsalçısı olan bir şəxsdir. Mənim ulu babamın babası olubdur. Yəni, kökümüz Yordaniya krallığına gedib çıxır və biz həmin insan ilk dəfə Azərbaycana Daşkəsən zonasında gəlib orada mis məmulatlarını çıxardıb istehsal edən insan olub və bu qazan da o dövründür. Belə götürdükdə bəlkə 500-dən də çox yaşı var və həmin qazandı biz indiyə qədər saxlayırıq, nəsildən nəslə ötürülüb gəlib indiki gündə mən də qalır hal-hazırda. Bilmiyorum, o adı ne tercih edilir, kuzu boşluk var, tovuz bu şu. Yani özümüz şehirde, hal-hazırda özümüz şehirde olduğumuz için. Sadece rayonda gör toyuklarımız var, bu da tovuz kuşlarımız var. Bereketli olsun. Bereketli olsun. Yaxşı, burada garibə iki tane. Bunlar tovuz kuşudur. Bunlar toyuklarla yola gedirlər. İnsana öyrəşdirsə ayrılmağı çox çətindir. Hə. Nəsə olur ki, 3 kilo yarım gəlir. Tək bir dəqiqləsi. Bu nar elə bir nardır. Yəni 3 kilo yarım gəlir. Yox, turş mələs bir nardır. Bir nar gəlir o qədər. Bir narın biri 3 kilo yarım. Ay maşallah. Yəni özüm dərmişəm, çəkmişəm tərəzidə bax belə. Bunu mən hər cür qoz ağacları burada görürsünüz necə. Demək bu da qoz ağacıdır. Bir ağacdan nə qədər məhsul toplamaq olur? Çəki ilə deyə bilmərəm, hardasa yarım meşokmu məsələn. O ümumilikdə hardasa bir 100-ə yaxın kilo götürdük 4 ağacdan. Bərəkətli olsun. Qostan da əkirsiniz də hazır. Yəni, hə, əkilir. Nə olsun, şəhərdə oluruq. Gəlirik, meşoklarla yığıb atarırıq. Badımcandı, biberlərdir, qarğı dalıqdır. Qaragöz lobya deyirlər bunlara. Hər şey, həyatın gilası, meyvəsi, alması, armudu. Bu vaxtda, sentyabrın ayın 10-da biz göyətini əkilik, gedirik şəhərə. Hər ay gəlib meşoklarla yığıb, təzə tər olaraq buradan şəhərə yığıb atarırıq bu göyətləri. Çıxdı olsun. O nə ağacıdır, nə meyvəsidir? Yapon qozudur. Yəni fərqi var da bu. Fərqi var, hə. Nazik qabıq olur, uzun olur. Bu armud ağacı deyəsən cavandır. Bu rəşqa əkib buna. Nazdan gətiribdir. Bunlar hamısı cavandır. Bu
Maşallah, maşallah. Hacı, bildiğimiz kadar, yani biz bilirik, yani bilmeyenler varsa da, indi onlar da bilmelidir ki, yani bu aile 44 günlük müharibədə şehit verib. İstəyirdik ki, şehit hakkında da elə o şehidin bu büyük portreti var, onun karşısında bir iki kəlmə də danışarsan inşallah. Bir şey necədir? Bu aileden söz düşdükdə, bu deyirdi, alnımıza yazılıbı, Qarabağ, o Qabağ, aynı işte bir belə bir logos var idi. Bizim hayatımıza yazılıb. Mən özüm 92-ci ildən 94-cü ilə qədər Ağdam rayonu Yelmar Edilovun batalyonunda döyüşmüş bir qazi, yaralanmış, zədə almış bir insanım. Amma vaxt gəldi, vədə çevrildi, bu yara mənim cismimdən ürəyimə hopdu. Bilirsiniz bu nə deməkdir? Cismimdən ürəyə hopan yara canı candan gedən ciyər paramın biridir. Mənim balam dedikim, canım dedikim, dayısı qurban dedikim, kiçik kızımın həyat yoldaşı və əlimdə böyümüş bir balam, Naxçıvan xüsus dayanakların kəşfiyyat komandiri Kaptan Rəşad Əliyev. Şəhidimiz haqqında nə deyirlərəm? Şəhidimiz 1991 doğumlu, Qarabağ müharibəsinin başlangıcında doğulmuş və o abuhavla yaşamış, o intiqam hissi ilə yaşamış. Naxçıvan günü qutaran, oxuyu qutaran, hətta iki ali təhsil olan bir cənab kapitandır. Kapitanımız Rəşad Əliyev. Naxçıvan xüsus təyinatların kəşfiyyat komandiri. Naxçıvanda xidmətdə olublar. 4 il 2 ay 12 gün ailəli olublar. Zəhrə və Tunar adlı evlatları olubdur. Mevlana xanım adlı yarı olubdur. Və çox vətənpərvər, şücaətli, bilik bir oğlan olubdur. Düzdür, Naxçıvan olan sevgisinə, ailə və məhəbbətinə olan hisslərinə dastan yazıblar. Amma o, bütün bu sevgini, bütün bu hissləri geridə qoydu, vətən sevgisini hər şeydən üstün tutdu. Və vətən bardadır deyə ailəsini, iki körpə balasını Naxçıvanda qəriblikdə qoydu, üz tutdu Qarabağa. 40 günlük müharibədə güclü şücaət göstərərək, Şuşa uğrunda gedən döyüşlərdə iştirak edərək, Şuşanın azadlığı uğrunda canını fəda edən Şuşa fədaisidir. Mən çox söz danışmaq olar Rəşad haqqında, vətənpərvər, necə ailə canlı, necə, amma sonunda, yükümdə yenə də hər şeyi bir kənara qoyub, vətən sevgisini daha üstün tutdu. Belə də deyirlər ki, su torpağa qovşanda falçı olur, qan torpağa qovşanda vətən olur. Və şəhidlik haqqında hər kəs danışır, amma şəhidliyin teoremini deyək başa çıxan olur. Şəhidliyin teoremi ilahi eşq ilə vətən sevgisinə şəhidlik deyilir. Bizim Rəşadda isə hər iki eşq vəhdət başıdır. O yüzden bugün də fəxrimizə çevrilir. Allah bütün şəhidlərimizə rəhmət eləsin.